Rəqsanə İsmailova 10 iyulda Qubada. Əziz Qubalılar, populyar müğənni Rəqsanə İsmailova Dünya TV-nin hazırladığı layihə əsasında xalq konserti ilə gəlir. Bir vəfa atmışsan onlara. Bugün yenə geri dönsən, məni sevib əzizləsən. 10 iyul saat 20:00-da Quba rayonu Nizami Parkında möhtəşəm gecəyə şahidlik edin. O gözlərin gözlərimə gəldi tuş. Mən onda bildim ki yoxdur qurtuluş. Gəlin siz də bu əsrarəngiz gecədən zövq alın. Giriş sərbəstdir. İnformasiya dəstəyi Dünya Müstəqil Teleradio şirkəti. Təşkilati dəstək Anadolu Dermokimya.